Salam, xoş gördük sizəz və hörmətli izləyicilər. Soydaş proqramında yenə də sizindik. Yenə də ənəvi olaraq millətimiz üçün, dövlətimiz üçün, təbii ki, toplum üçün çox önəmli olan mövzulara müraciət edirik və bugünkü verilişimizdə biz cəmiyyətimizdə, dövlətimizdə ideologiya məsələləri haqqında danışacağıq və maraqlı bir bugün qonağımız var, yəni önəmli bir qonağımız var. Fəlsəfə elmlər doktoru professor Əbdüləhsən Abbasov. Əbdüləhsən müəllim, xoş gördük. Sağ ol, teşekkür ederim. Rəsəm müəllim, teşekkür edirik. Son günlər maraqlı bir yazınızla tanış olduq mətbuatda. Əslində, mən sosial şəbəkədə hörmətli professorımız Qulum Ərəmlinin paylaşımında gördüm o yazını. İdeologiyasızlıq və ideya siyasi psixopatiya adlı. Yazı çox cəlb elədi, biraz ağır idi dili, amma bütün hallarda yazı toplumla çalışan insanlar üçün, siyasətlə özəlliklə çalışan insanlar üçün, hətta mən həmin o yazının altında da rəy bildirdim ki, bir yol xəritəsi kimi önəmli bir yazıdır. Gözəl müqayisələr vardı. Mən yazının detallarını keçməzdən öncə yazını ərsiyə gəlməsi səbəbləri haqqında soruşmaq istəyirəm və ilk sualım bu olacaq. Bizim millət üçün, bizim cəmiyyət üçün ideologiya vacibdirmi? Və ideologiya, indi biz deyərkən, adətən üçlü formulu deyirlər, türkçülüyün üçlü formulu ya türkləşmək, müasirləşmək və islamlaşmaq bu formula deyirlər Əli bəy Hüseynzadə tərəfindən ilk dəfə ərsiyə gəlmiş və Azərbaycan Xalq Cümhuriyyəti dönəmində bayrağa çevrilmiş o ideologiyanı. Və sizin dediyiniz ideologiya da bunun axarıdırmı və ümumiyyətlə bugün cəmiyyət üçün ideologiyasızlıq faciədir mi? Bax, bunu istəyirim sizdən öncə soruşam. Təşəkkür edirəm, Rüfət müəllim. Sizin suala öncə elə qətiyyətlə bir mənalı demək istəyirəm ki, ümumiyyətlə ideologiya dövlətin milli suverenlik amilidir. Onun birləşdirici simvoludur. Hətta bu son 10 illiklərdə bir Azərbaycanda yox, ümumiyyətlə Rusiyada daxil, post-sovet ölkələrində baş verən bir sıra o xoşa gəlməz hadisələrin kökündə elə o ideologiyasızlıq durur. Və yəni bu qənaətdə, sadəcə bugün bu qənaətdə deyiləm. Hələ keçən əsrin 80-ci illərin sonlarında bu yazılar durur. Bu vaxtlar belə o cümlədən də Azərbaycanda belə o ictimai proseslər fəallaşanda, aktivləşəndə mən məqələlərlə çıxış elətmişdim və əslində orada ictimaiyyətə, xüsusən də o ictimai-siyasi meydanda olan insanlara çatdırmaq istədiyim fikirlərin biri ondan ibarət idi ki, mütləq dövlətin ideologiya məsələsinə diqqət yetirmək lazımdır. Təəssüflər olsun ki, o vaxtlar ümumiyyətlə heç o mənada, yəni heç xüsusi bunu nəzərə alan da olmadı, diqqət yetirən də olmadı. Orada şübhəsiz bilirsiniz, o cəmiyyətə bütövlükdə o dövrdə SSRİ Respublikalı SSR xalqlarına yeridilmiş o yayındırıcı, əslində o yalançı tezislərdə öz rolunu oynamışdı. Yəni, cəmiyyətdə belə bir fikir formalaşdırıldılar ki, yəni, demokratik, açıq cəmiyyət qurmaq üçün ideologiya olmamalıdır. Ümumiyyətlə, ideologiya varsa, demək, bu mütləq demokratiya nəqsinə olacaqdır. Açıq cəmiyyət mümkün olmaz. Bu sonda totalitarizmə. Burada bilirsiniz, motivləşdirən bu fikri oydu ki, SSR-nin tarixindən qidalanırdılar. Ancaq orada nəzərə almırdılar ki, əslində SSR-i ideologiyasızlıqdan məhv oldu. Bir səbəbi, yəni əslində... Bəyəm, SSR-in ideologiyası yox idi. SSR-in ideologiyası var idi, ancaq o faktiki o ideologiya, mən
siz qeyd etdiniz, məqalədə yazdığım kimi, xüsusən o, ona o Mixail Suslov rəhbəri dövründə o fakti ki, bir belə bir müqavva, yəni Puç ideologiya. Puç, yəni o inkişafdan dayanmışdı ideologiya. Bilirsiniz, zamanla yaxlaşan, inkişafda olan bir prosesdir. Yəni necə ki, xalq, millət, dövlət inkişaf edir, o hətta bir çox məqamlarına görə o inkişafı ön qabaqlamalıdır, ışıq salmalıdır, müəyyən yolları, izləri göstərməlidir, vasitələri göstərməlidir. Ancaq bunun əksinə sadəcə fikirlər boğulurdu, ondan sonra bir balaca yayıntılara imkan verilmirdi, dogmatizm, ehkamçılıq, ifrat konservatizm hökum sürürdü. Elə o eserinin də zamana uyğun modernləşməməsi, ondan sonra zamanla əyaqlaşmaması və son nəticə tənəzzülə uğraması və dağılması elə bir növ o ideologiyanın bağlıdır. Yəni, o ideologiyanın olması, o ideologiyanın yararsızlığı orada əsas rol oynamış. Əbləsən mədəm, mən bir az konkretləşdirək, çünki yazı çox ağır yazı idi. Amma mən o yazıda bizim üçün, Azərbaycan üçün hansı ideologiya lazımdır, siz o mövqeyinizi açıqlamamışsınız. Sadəcə, Azərbaycanda siyasətlə məşğul olanlar və dövlət üçün və siyasətlə, siyasət sahəsində olanlar üçün burada qeyd etmişsiniz ki, bu sahədə olanlar siyasətin nəzəriyyəsini bilməlidirlər və bundan ötürü elementar metafizikanı bilmək lazımdır. Yəni, mən bu hallara rast gəldim orada, yəni sizin qeydlərinizə. Hətta bunları bilməyən siyasətçilərin sonda psixopat səviyyəsinə gedib çatmalarınızı işarə etmişsiniz. Nə demək istəyirsiniz burada, Əbləsən müəllim? Bilirsiniz, elementar metafizikanı bilməyin. Mən sözüm çoxdur. Əslində, bilirsiniz, o siz deyirsiniz ki, mən o bir məqalədə o ideologiyanı və s. konkret nədən ibarətdir, onu əlbəttə təqdim eləyə bilməzdim. Bir növ bu, yenidən mənim bir belə çağrışım, su siqnalımı idi. Yəni, mən deyirəm də, mən 88-ci ildə bu çağırışı eləmişəm. Cəmiyyətə müraciət eləmişəm, öncül adamlara, siyasət, ziyalılara ki, bu məsələ ilə məşğul olmaq lazımdır. O vaxtı ilə 100 il əvvəl sonralar ayrı-ayrı görkəmli bizim şəxsiyyətlər nəsə eləyiblərsə, biz onu dəyərləndirib, ancaq onun kölgəsində rahat yatmalı deyilik. Biz özümüz iş görməliyik. Və aydındır ki, mən indi bir mütəxəssis olaraq çox yaxşı dərk edirdim ki, mükəmməl dövlət ideologiyası, o yazmaq o vaxt olar ki, ona çox mükəmməl bir kamil metodologiya olsun, hətta geniş mənada bir epistemoloji sistem olsun. Yəni, ideologiya yazan bilməlidir ki, hansı metodoloji yanaşmaları, usul vasitələri, tətbiq eləyir, hansı qnosoloji zəminlərə söykənir, hansı aksioloji, yəni dəyərlər sistemini əsas götürür və s. Hətta prosedurlar leksiya kimi də ola bilsin ki, yeniləşdirmə olar. O baxımdan da mən sözün düzüb demək olar ki, bacardığım qədər tək başına bir müəyyən qədər xeyli iş gördüm, indi ayrı-ayrı yazılarımda da, kitablarımda da bunları vaxtdaşı cəmiyyətə təqdim eləmişəm. Yəni ki, bu ideologiya nədən ibarətdir? Onun o ideologiyanı təmin eləyən o epistemoloji sistemi... Bir tezis şəklində də olsa o ideoloji əsasları bizim izləyicilərə də təqdim edin, zəhmət olmasın. Sizin o təqdim etdiyiniz ideologiya, bax, ideologiyasızlıqdan siz orada üsyan edirsiniz yazınızda və ideologiya deyərkən bugün cəmiyyətimiz üçün ən optimal ideoloji xətt hansıdır? Mən elə o əsərlərimdə də göstərmişim. Yəni, deyirəm, yenidən, mən o ideologiyanı işləyəndə məcbur oldum. Öncə o epistemoloji sistemi işlədim. Ona indi mən deyirəm, post-neoklassik epistemoloji sistem. Məyyən sinergetikada, məsəl üçün, sinergetik təfəkkür tərzi, yanaşma və s. sistem yanaşma və multidisiplinar tədqiqatlar
üsulu və s. Bu da əsas amillərdən biridir. O cümlədən də məntiq forması da müasir məntiqdir. Yəni, bu sadəcə orijinallıq eləmək xatirinə yox, yəni, müəyyən o məqsədləri həyata keçirmək üçündür. Məqsədlər də müəyyən dəyərlərin nəticəsi olaraq ortaya çıxır. Eyni zamanda o ideologiyanı mən o şərtlərini, əsas aparıcı ideyaya prinsiplərini vermişəm. Daha geniş şəkildə mən hələ 2004-cü ildə bunu çap vasitəsi ilə vermişəm. Toplumlarda, ayrı-ayrı yazılarımda və o cümlədən də bizim Respublika çıxan bəzi qəzetlərdə mən bunu vermişdim. O vaxtlar yadımdadır, Xural qəzeti çıxıb. Orada da, hətta o Xural qəzetində də bir neçə nömrə sayında o getmişdi. Sonra da işləmişəm. Bilirsiniz, bu ideologiya o məqalədə mən qeyd etdiyim ki, bu bir növ başsız çapara bənzəyir. Cəmiyyət bu bir yana çıxa bilməz, hansısa məqsədlərə nail ola bilməz. O deyir, istiqamətini bilməyən gəmi üçün heç bir külək, səmt küləyi ola bilməz. İdeologiyada bax, belə bir çox böyük qüvvəyə malikdir. O aydındır ki, həməşə o geopolitik rəqiblər, xüsusən bu geopolitik müstəvidə cəmiyyətlərə aldadıcı tezisləri yerdirlər öz məqsədlərinə çatmaq üçün. Məsəl üçün, tutalım Rusiyanın, bugünkü Rusiyanın özündə konstitusiyasında heç ideologiyanın zərurliyi qeyd olunmuş ümumiyyətlə. Yeltsin konstitusiyasında. Çünki o qəribdən gələn belə deyək, mütəxəssislərin sayəsində o əslində onların diktəsi ilə işləmir. Qəribi geopolitik baxımdan həqiqətən də lazımdır. İndi o, görürsünüz, Rusiya nə qədər bir ilə resurslarına problemlər içində yaşayır. Əbəsən mənim, əgər söhbət hüquqi dövlətdən gedirsə, qanunların işlədiyi dövlətdən gedirsə, hüquqi dövlətdə ideologiyanın vacibliyi nə dərəcədə, bax, siz öz yazınızda da qeyd eləmişsiniz, mən ona istinadən demişdim. Bax, hüquqi dövlətdə niyə məhz qanunların işlədiyi, hüquq sisteminin, məhkəmə hakimiyyətinin, bir sözlə icra edici, qanunverici və məhkəmə hakimiyyətinin normal çalışdığı cəmiyyətdə ideologiyanın varlığı nə üçün sizcə vacibdir? O məsələni də mən işləmişəm, yazmışam, ayrıca kitab da yazmışdım, cəmiyyət və dövlət və s. kitablar da yazmışdım, yazılar da var. Özünüz indi bax, fikir verin. Görürsünüz, konstitusiyamızda da vurğulanır ki, hüquqi dövlət. Sonra ayrı-ayrı mütəxəssislər, yoldaşlar hüquqi dövlətlə bağlı az-çox yazıblar. Ancaq praktikada fikir verirsinizsə, işləmir. Yox, mən dedim, işlənərsə. Yox, mən indi onu ona gətirirəm də. İşləmir ona görə ki, o hüquqi dövlətin özünün işləməsi üçün, dolğun vətəndaş cəmiyyətinin fəaliyyəti üçün ideologiya mütləq lazımdır. Mən o kitabın birində vurğulayıram ki, hüquqi dövlət, yəni öz milli spesifikasını daşıyır. İdeoloji zəminlərinə ehtiyaclıdır. O da ideologiyasız mümkün deyil. Hətta laf sərt inzibati formada da mümkün deyil. Yəni, cəmiyyətin özündə o, belə deyək, onun milli maraqlarını ifadə edən bir adekvat dövlət ideologiyası olmalıdır ki, həmin o praktikada özünü təsdiqləmiş, başqa ölkələrdə özünü doğrultmuş və faydasını ortaya qoyan hüquq dövlət matrisası, vətəndaş cəmiyyəti konsepsiyaları və s. işləsin. Çünki onlar bilirsiniz, ölü müqavva xarakterli varlıqlar deyil. Onlarda milli səciyyə var, regional səciyyə var. O, hər bir dövlətin özünün səciyyəsi hesabına o həyata keçirilir. Mən elə bizim öz həyatımızda bugünə kimi gələn, məsəl üçün, nə qədər səhvlər var, mən deyim, məsəl üçün. Məsəl, bugün də iqtidarlı müxalifətdir, deyilər, Azərbaycan dövlət, indiki Azərbaycan Respublikası, Azərbaycan Demokratik Respublikanın varisidir. Doğru. Bu, məntiqi baxımdan səhvdir.
Həqiqət baxımından da səhvdir. Fakt baxımından da səhvdir. O Hegelin başqa Kantın da bir çoxu mütəfəkkirən belə fikirlər. Yarım həqiqət o yalandan betərdir. Yəni, son nəticədə yalana xidmət edir. Yəni, sizin deməkdir ki, onun ənənəsini davam etdirməyir, yalnız adına sahib çıxır. Yox, niyə görə? Biz həm o dövlətinə, Mesir dövlətinin varisiyik. Əgər biz, kimə subyektiv ixtiyar verilibdir ki, böyük bir tarixi atıb Tulyasonunda Üzeyir Hacıbəyevin Sovet dövrü yaradıcılığını atın, Qara Qarayev atın, Görkəmli bizim nə qədər müxtəlif sahələrdə mütəxəssislərimiz onu atırır, bütün o inkişaf. Hamısı atılmalı. O, bilirsiniz, həmin o ideologiyasızlığı bir ifadəsidir. Bax, həmin, bax siz dediyinizə qüvvət olaraq, 1991-ci ildə, lap 88-dən başlayan proseslər 91-ci ildə Azərbaycanın müstəqil olmasına gətirib çıxardı və müstəqilliyin də əsas ideoloji xətləri türkçülük, müasirləşmə və islamçılıq idi. Yəni, bunun da əsasını 100 il öncə bizim cümhuriyyət qurucularımız qoymuşdu, başda Əli bəy Hüseynzadə, Əhməd bəy Ağoğlu, Məhəmməd Əmir Rəsulzadə təbii ki. İndi o ənənənin davamı 1991-ci ildə müstəqil dövlətin yaranması ilə davam edirsə, niyə biz Sovet dönəmində o ənəniyə zidd olan bir ideoloji sistemi götürməliyik? Bilirsiniz, çünki ideologiyanın, bilirsiniz, dövlət ideologiyası, mən onu milli dövlətçilik ideologiyası da bəzən adlandırıram, o mənada ki, yəni vurğulamaq istəyirəm ki, bu milli mənafəni ifadə, milli maraqları ifadə edir. O baxımdan ancaq yəni problem deyil indi dövlət ideologiyası, milli dövlətçilik ideologiyası istifadə eləmək olar. Məsələ burdadır ki, bilirsiniz, ideologiyanın ən başlıca məqsəd mərami dövlətin mövcudluğudur. Yəni, fərqi yoxdur hansı ideoloji sistemdə olsun. Dövlətin mövcud olmayandan sonra onun nə demokratikliyi, nə antidemokratikliyi. Uzun müddət belə yalancı demokratizm oyunları gətirib ona çıxardır ki, mövcudluq itir. Yəni, artıq elə bir mərhələ gəlir çata bilər ki, heç o demokratiyadan da sayıqlamaq da heç yerdə qalar. Yəni, məsəl üçün, elə onun səbəbidir ki, məsəl üçün, bizdə tutam, belə deyək, Sovet dövründə Nərimanovun, misal üçün, gördüyü Azərbaycanın mümkün olan müstəvidə, fəzada Azərbaycanın saxlanılması məsələsində xidmətləri nəinki itiraf olunur, hətta bir çox siyasətçilərdən açıq-açığına qamçılanır. Yəni, bu da həmən o yalançı ideologiyasızlığın, yaxud da yalançı belə deyək, ayrı-ayrı ideyalarının silahlanmanın nəticəsidir. Yəni, bu subyektiv yaxınlaşmaq olmaz. İdeologiyanın bir missiyası ondan ibarətdir ki, o tarixin konkret, tarixin doğru, düzgün antoloji mənzərəsini verməlidir. Biz antoloji mənzərəni ayrı-ayrı siyasətçi yaxud siyasi qrup öz istəyi kimi şəxsi kontekstdən çıxış eləyərək istədiyi kimi quraşdıra bilməz. Əbləsən, mənim burdan belə bir paradoksal şəxsən özüm üçün nəticə çıxardım ki, yəni siz dediyiniz ideoloji, milli dövlətçilik ideologiyası varsa, burada dövlətin idarə olma forması önəmli deyil. Əgər diktatura belə formasında dövlət davam edirsə, yetər ki, dövlət qalsın, amma diktatura formasında davam edir. Yox, o sofistika, bu, yəni mən onu demək istəmirəm. Əvvəldən mən dedim, mən o dövlət ideologiyasını, milli dövlətçilik ideologiyasını, o şərtlərini, əsas ideya prinsiplərini vermişəm. Yəni, elə o, əlbəttə mən o elə çalışdığım ondan ibarət olubdur ki, mövcudluğunu, süverenliyini saxlamaq şərtləri daxilində, milli səciyyəsini, köklərini, zəminlərini saxlamaq daxilində o zamanla uzlaşsın. Və ona görə o mən işlədiyim ideologiyada idarə etmə forması, idarə etmə fəlsəfəsi çox müstəsna rol oynayır. Onun haqqında da mən ayrıca kitab yazmışam. Yəni, idarə etmənin sinergetik fəlsəfəsi kitabı elə ona həsr olunubdur. Yəni, mən orada o motivdən çıxış eləyirəm ki, yəni,
Azərbaycan istər etnik baxımdan, ondan sonra dini baxımdan bu rəngarəng ölkədir. Eləmək lazımdır Azərbaycanda bu rəngarənglik, o cümlədən də sosial rəngarənglik bir tövf halında bir-birini qani edici, qarşılıqlı anlaşma fayda verən əməkdaşlıq səviyyəsində geçsin. Ayrı-ayrı deyək, qrupların, şəxslərin imtiyazları səviyyəsində həyata keçməsin. Əbləşən müəllim, mən sizin yazınızdan yenə sitat gətirmək istəyirəm və ideologiyalı dövlət olardısa, sizin yazınızdan iqtibas edirəm. Yəni, aldığım qənaət bu. Çünki orada Vietnam təcrübəsini göstərmişsiniz, Vietnam xalqının yaşadıqlarını, hətta tələbəlik dönəminizdən stat gətirmişsiniz. Və mən belə bir yazınızdan anladım ki, əgər siz dediyiniz ideologiyaya biz sahib olsaydıq, bugün Qarabağ işğalda olmazdı. Yəni, belə bir nəticə ala bilərikmi? Və o ideologiya nədir ki, bugün Qarabağ işğaldan azad edə bilər? Şübhəsiz, mən onu indi qeyri təvəzzükarlıq kimdə qiymətləndirsə, deyə bilərəm ki, həqiqətən də o mənim səsimə səs versələrdilər, o belə, praktiki müstəvidə siyasətlə məşğul olanlar, fərqli yoxdur ya iqtidarda, ya müxalifətdə, hələ o vaxtdır. Biz bu boyda torpaq itkisi də daxil belə itkilərə gedə bilməzdik, belə sosial məşəqqətlərdə, sosial polarizasiyada yaşamazdıq. Bu şübhəsi sözünü göstərdi. Bu heç danılmaz faktdır. Əbləsəm, bəlkə izləyicilərimizə deyəsiniz onu. Bax, sizin səsinizə səs vermədilər. O sizin səsiniz nə idi? Onu da bir izləyicilərə çatdıraq. Yo, elə birinci səsim buydu ki, yəni biz aktiv olaraq, əgər məsələ qoymuşuqsa, SSR-i tənəzzüldədir, bunun dağılmaq ehtimalı var, hələ o vaxtlar tam dağılmamış, mən məsələni qaldırmışdım. Gəlin, o milli azadlığımızı, milli suverenliyimizi ortalığa çəkiriksə, biz düşünməliyik ki, özümüzün milli ideologiyamız olmalıdır, dövlət ideologiyamız olmalıdır. Mən onu deyim ki, heç ideologiya qıraqdan transfer olunursa, ərmağan olunursa, belə hədiyə kimi verilsə, o dövlət yaşaya bilməz. Məsəl üçün, vaxtı ilə Kremldən ərəb ülkələrinə bir sıra belə deyək də transfer olunmuşdur. Bəli, Yəmən. Liviya, deyək, Misriya, Yəmən, Suriyanın özü, yəni, sonra da bunu Ərəb sosializmi, ancaq kökü özlərindən deyildi. Bu kök Kremldən transfer olunmuşdur. Ona görə o dayaqsız bir şeydir. Mən də deyirdim ki, bunu bizim yerimizə heç kim verməyəcək, heç kim eləməyəcək. Biz özümüz zəhmət çəkib, öz belə deyək, geniş mənada, çox ölçülü mənada öz köklərimizə gedən belə ideologiya yaratmalıyıq ki, bu ideologiyanın antenası, yəni kökə gedən rişələri də güclü olsun, antenası da, yəni bəşəriyyətə çıxan, sivilizasiyaya gedən, güclü olsun, bunu düşünmək, işləmək lazımdır. Yəni, mənim əsas çağırışım tesim ondan ibarət. Və sonra gördüm ki, faktiki sözün düzü tək qalmışam bu məsələdə. Ancaq inat, məndə bu inam, bu zərrətin dərk olunması elə güclü idi ki, mən bunu faktiki olaraq, bax, bu onilliklər boyunca bu əziyyəti çəkdim ki, mümkün qədər nə bacarıram, onu eləyim. Yəni, o, indi əlbəttə ki, bir adam hər şeyi eləmək çətindir. Ancaq heç də az deyiləmədim. Xeyla şey. Qaldı o sizin konkretikə gələndə. Məsəl üçün, Qarabağla bağlı, yaxud nə ilə bağlı. Əlbəttə ki, mən məsəl üçün, elə məsələlər var ki, onu heç bir müsahibədə demərəm, heç bir yazıda da vermərəm. Yalnız məsəl üçün, dövlətin birinci şəxsini deyə bilərəm. Çünki o mənim ağzımdan çıxdı, yaxud qələmindən çıxdısa, o effektini itirir. Çünki deyirəm də bu geopolitik müstəvidə bütün elə ciddi məsələlər dinlənilir, izlənilir. O saat ona kontra addıram, ata bilərlər və s. və s. Yəni, mənim özümün düşüncəm müəyyən qeyri-standart məqamlar var ki, mən bilirəm ki, o qeyri-standart
addımlar atılmalıdır ki, biz o Qarabağ problemində də və digər sahələrdə müəyyən dönüşdə... Əbləsən müəllim, bir şeydən maraqlıdır, maraqlı olduğu qədər də biraz qaranlıqdır. Çox səmimi etiraf edeyim. Nəyə görə? Siz özünüz də etiraf edirsiniz ki, bəzi məsələlər var ki, onlar yazılmır, onlar deyilmir. Amma düşüncələrimizdə də onları düşünürük. Biraz da bu dərin dövlət fəlsəfəsi var, dünyada var. Buna da istinad edə bilərik. Amma bir məsələ var. Bayaq dediniz, Sovetlər dönəmində Ərəb sosializmi ideyası Moskvadan, Kremldən ixrac olunurdu ora. Ona qalsa, bizim də Türk sosializmi, Türkçülük vaxtilə panslavyanizm müqabilində ortaya çıxdı. İstər İsmail bəy Qasparalı, istər ondan sonra Əlibəy Hüseynzadə, istər Yusuf Aksura və nəhayət Ziya Gökalp. Yəni, bunun da mənşəyinə baxanda panturkizm deyirlər onlar. Əslində, türkçülükdür. Türkçülük sosializmi, məsələn, Əlibəy Hüseynzadənin türkçülük sosializmi panslavyanizmin qarşısında ortaya çıxan bir ideoloji xəttdir. Amma bu, biz onu 20-ci əsrin əvvəllərində bir də müasirliyi, bir də İslamçılığı, yəni ideoloji xətti təbii ki, onu biz dövlət siyasətinə, dövlət ideologiyasına gətirib çıxartdıq. Sizin düşüncənizdə olan ideoloji xətt bununla çarpışırmı, kəsişirmi, ya bununla uyğun gəlmir? Yox, birincisi, mən orada, yəni o Əlibəy Hüseynzadənin, Ağaoğlunun, Rəsulzadənin o türkləşmə məsələsini, o panslavizmi, bilirsiniz, elə bil onun zerkalini, atrajini deyirlər. Bəl, bəl. Elə deyil. Yəni, analogiya var. O düşüncəli, məsəl üçün, siyasiyyəçi mütəfəkkirlər həmişə görüblər özlərindən qabaq kimsə böyük bir nailiyyət elibdir. Onun, o birinci növbədə onun epistemologiyasını götürür, metodologiyasını, metodologiyasını götürürlər. Birə bir təlqin eləmirlər, işləyirlər, əziyyət çəkib işləyirlər. Necə ki, məsəl üçün, Yaponiyada, Yaponiyada niyə böyük? Mən bir yazımda vermişdim. Yaponiyada, məsəl üçün, o Sibusavis Eydzi 13 yaşından Almanya'ya getmiş, Avropada yaşayırdı. Düşüncəli, geniş erudisiyalı adam olub, baxıb görübdü ki, həqiqətən, burada müəyyən nailiyyətlər var, bunun kökündə də bunların öz o ortalıqda olan ideya siyasi düşüncənin öz köklərinin səciyyəsi ilə bağlıdır. Xüsusən də Max Weber'in o yaradıcılığı və onun praktikada özünü göstərməsi buna təsir eləyir. O gəlib Yaponiyada, Almaniyada olanları birə-bir Yaponiyaya belə deyək, tətbiq eləməyibdir. O oturub bunu öz işləyibdir ki, O, bilirsiniz, matrisanın məntiqini götürür. Əziyyət çəkibdir, onu işləyibdir. Ondan sonra Meiji islahatları dövründə, bu özü də, həm də o imperator ağıllı adam olub, bunu özü o dəvət edib, orada o dövlət strukturlarında çalışıb. Həmən o Yaponiyanın, biz ki, sonralar ki, həmişə fəxr eləyirik və s. Bir əsas ilkin o daşı bax oradan yaranıb, o Eiz islahatlarından, o Eiz islahatlarında da o Sibusavi Eiz'in o fəlsəfəsi, onun o yanaşması, o ideoloji sistemi müstəsna rol oynayıb. Yəni, bizim də mütəfəkkirlərimizin, yəni düşüncə tərzi, yəni Əlibəy Hüseynzadələrin, İsmail bəy, Qasparalın və başqalarının düşüncəsi təbii ki, panslavyanizm qarşısında bir növ özünü müdafiə instiklərindən ortaya çıxan, bunun üzərində çalışıblar. Hə, təbii ki, Ərəb sosializmi ilə müqayisə etmək olmaz, çünki Moskvadan birbaşa ora tətbiq olunmuşdur. Mən bununla razıyam. Amma sırf özümüzün olan ideoloji sistemindən söhbət gedirsə, bəyən bu Əlibəy Hüseynzadənin ideoloji sistemi, Rəsulzadənin ideoloji sistemi bizimki deyilmi? Bizimkidir. Bizim elə şükürlər olsun ki, sonralar belə deyək, əziyyət çəkib bir ortaya iş qoymaq üçün bizim arxa boş deyil. Aha. Mütəfəkkirlərimiz var. Yəni təkmilləşdirmək lazım. Biz, elə mənim bir çağrışım ondan ibarətdir. Biz bu insanları sadəcə brendə çevirib, kölgəsində ya illər boyu yatmağa bəzini, biz onların zəhmətini, ideyalarını dəyərləndirib,
onu artırmalıyıq, müasirləşdirməliyik, zənginləşdirməliyik. Mənim əsas belə cəhdim ondan ibarət olubdur. O ən bilirsiniz o necə ki o ata üçün ən bədbəxt hadis hal odur ki, o oğlu elə bunun kölgəsində yatsın. Yaxud müəllim üçün şagirdi elə bu dediyini təkrarlasın. Ən yaxşı əzbərlik təkrarlayan şagirddə o yaxşı müəllim tərəfindən qəbul olunmur. Yəni o həmin o rüşeymlərdən istifadə edib onun üzərindən daha böyük sıçrayışlar eləyir. Mən bunu təbliğ edirəm, bunu tələb edirəm və zaman da bunu tələb edir. Azərbaycanın böyük potensialı var. O intellektual potensial, elmi potensial, o mənəvi potensial səfərbər olunmalıdır. Bu həqiqətən bu işlənilməlidir. Siz özünüz fikirin, bugünün özündə Yaponiyada elə belə küçədən kimsə gəldi, hansı kampaniyaya işə düzələ bilməz. Hətta kampaniyanın özünün ideologiyasını bu necə yaxındır, uzaqdır, bu böyük şərtdir. Bizdə hələ kampaniya bir yana qalsın, bizdə dövlət səviyyəsində və xüsusən də dövlətin idarə olunmasında bu məsələlər nəzərə almır. İdeologiyanın imtihanından keçmədən birinci ideologiya olmalıdır. Öz dəqiq prinsiplərlə, şərtlərlə, ideyalarla və s. fəlsəfə nüvəsi ilə və xüsusən də önəmli strukturlarda, önəmli fiqurlar idarə etmədə, dövlət idarə etmədə çalışanlar bunun imtihanından keçməlidir. Yoxsa bu olmayanda, bu olmayanda mütləq o xoşa gəlməz hallar verəcək ki, yəni bu mənim yerimdir, bu dostumdur və s. və yaxud ki, o baş verən səhvlərə göz yumulacaqdır. Birinci növbədə ideologiya sadiqliyi olmalıdır. Məmurun o ən başlıca borcudur. Elə o cəbhə, mən cəbhə müsavat hakimiyyət dövründə orada hələ də vurğulamışam yazıda. Yəni onu elə bir təsadüf eləmişim. Ardıcıl səhvlər buraxırlar, bu gün də səhvlər buraxırlar. 26 il keçibdir, bu gün də prosesin xalqa düzgün çatdırmağa əvəzində səhv yanla belə deyək ki, anlaşılmayan məsələlər ortaya gəlir. Yəni, bir illik hakimiyyəti olan həmin AXC müsavat haqqında fikirlərinizi demişsiniz. Bəs 26 illik hakimiyyəti olan mövcud iqtidarın sizi dediyiniz məsələyə münasibəti necə dəyərləndirirsiniz? Mən elə bu indiki siz dediniz ki, 26 il iqtidarda olan hakimiyyətində mən elə ən başlıca nöqsanını o yazıda deyirəm də. Yəni ideologiya yoxdur. İdeologiya. Siz multikulturalizmin də əleyhinə çıxmısınız yazıda. Ona görə bəli mən şüuru çıxmışam. Bilirsiniz, birincisi multikulturalizmi kampaniya çevirməzlər. Dəf xatirinə kiməsə belə özü nümayiş etdirmək üçün bunu eləməzlər. Multikulturalizmin əsaslarına zərbi diqqətlə işləyərlər. Başqa hətta dayanıqlı, təsirli ölkələr var, elə yanaşırlar. Bizdə Azərbaycanda ideologiya, bilirsiniz, onunsuz da olub-olmayan ideologiya da amur, prinsipləri, daşıyıcıları, nüvəsi dəqiq bilinməyən. Üstəlik də gecə-gündüz bunu biraz multikulturallaşdırın, biraz genderləşdirin, biraz feminiləşdirin. Və yazıda da qeyd edirsiniz ki, 20% torpağı işğalda olan belə ideologiyanı yaşaya bilməz. Necə olmalı? Bax, verilişimizin də sonuna gəlib çatdıq. 20% işğal, torpağı işğalda bilirsiniz, olan. Biz üzrlük, elə götürün ki, biz əsas məsəl üçün bizlə torpaq ideyasında olan, bizə çox bir baş ağrısı, bir düşmənçilik mövqeyində olan belə ermənilərin ideologiyasını, daşınaq sütün ideologiyası. Bu neçə ildir fəaliyyətlərdir. Özü də bu Sovet dövründə də boş durmayıbdır. Və qərb dövlətləri tərəfindən də onların siyasi maraqlarına cavab verdiyi üçün ciddi dəstəklənibdir. Hələ mən erməni diasporunu demirəm. Siz fikir verin, fakti ki, hərbi siyasi ideologiyadır. Terror nəinki təşviq olunur, hətta həyata keçirilir bu dövlət səviyyəsində həyata keçir. Yəni bir növ biz belə deyək həddindən artıq erkəşləşmiş dişli bir ideologiyanın üzbəyüzük. İndi belə bir məsələ qarşı tərəfdə belə bir
ideologiyanın silahlanmış düşmən olduğu yerdə bizə məgər belə deyək amur, sentimental, multikulturalizmdən öz keyfi üçün əlləşən, genderizmdən əlləşən ideologiya bizə torpağı azad elədirə bilməz. Torpağı nə azad edə bilər? Yox, deyirəm də bu birinci elə bu ideologiyanın özü, Bilirsiniz, artıq bu kiminsə xoşuna gəlmək üçün fransızın, ingilisin, amerikanın özünü yalançı belə demokrat göstərib dövlətin bütün o bağlantılarını dağıtmaq lazımdır. Bir az da belə davam elə ki, ümumiyyətlə yığıb-yığışdırmağa heç nə olmayacaqdır. Bütün dünya aləm bizim önümüzdən başqa bəlkə də elə onu istəyirlər. Güya biz Azərbaycanın öz, əsas özümüzə lazımdır, bu dövlət mövcud olsun, süveren olsun, həqiqətən bir layiqli inkişaf eləsin. Bunun üçün bu ideologiya, bu ideologiya işlənməlidir. Belə deyək, o ideologiya bir düşmən ideologiya ən azı heç olmasın. Bilavasitə üzbəüz gəldiyimiz ideologiya ilə üzləşməyə tab gətirməlidir. Mən belə başa düşdüm ki, sizin fikirləriniz öz konfidensiallığını qoruyur. Yəni, bayalarda qeyd etdiniz. Amma bütün hallarda onun tezislərdə, onun elementlərdə anladı ki, mütləq millətin və dövlətin suverenliyi orada öz əksini tapmalıdır və orada biraz dişli ideoloji əsaslar olmalıdır və bayaqlarda qeyd etdik. Dişi yox, dişi, dişli. Yəni. Dişli, dişli. Mən dişli deyirəm. Yəni, dişsiz, bugünə qədər izlədiyimiz dişsiz ideologiyanın, yəni dişsiz idarə etmənin müqabilində. Çünki əgər dişsiz idarə etmə olmasaydı, bugün qonşularımız o keşikçi dağ məsələsi ortaya çıxmazdı. 20% torpaq lazım, torpaqlarımız işğalda olmazdı. Sovet dönəmində zaman-zaman torpaqlarımızı qonşulara pay verilməz. Bunlar bizim bu ana qədər, bayaq qeyd etdiyiniz Sovet dönəmindəki dişsiz ideologiyamızın, dişsiz idarə etməmizin məhsullarıdır. Yox, siz təsəvvür edin, gör o ideologiyasızlıq, ideologiya olub olmayanda belə deyək, ortada indi ideoloji sistem adından verilən şey nə qədər artıq bir vəziyyətdədir ki, məsəl üçün, hansısa bir məmur balası gedir, ağla sığmaz hoqqalar çıxardır. Dövlət səviyyəsində bir orqan, bir şəxs tapılmır ki, bir tələb eləsin ki, bu nə haqq etsin? Ya, yazıda da rast gəldim mən ona. Yəni, bu, bilirsiniz, mənə o ki, kimisə qılınçlamaq fikrim yox deyib, bu, yəni, elə önəmli məsələ var ki, İdeologiyasızlıq, son sualı verirəm və verilişimizi bitir. İdeologiyasızlıq cəmiyyətdə mənəviyyəsizliğa səbəb olurmu? Şübhəsiz. Yəni, bayaq qeyd etdiyiniz hallarda... Şübhəsiz. İdeologiyasız. Hətta siyasi qərarların qəbul olunmasında dalbadal səhvlərə gətirir. Fərqi yoxdur hansı cinahdır. Bu, məsəl üçün, ara bir deyirlər ki, parlamenti sistemə keçək də belə. Mən də təqdir, elə baxanda hamıya xoş gələr də parlamentli respublika, yığışırlar, deyirlər fikir. Ancaq mən onu deyirəm ki, dövlət ideologiyası, kamil ideyası, prinsipləri, şərtləri bilinməyən, nüvəsi bilinməyən, daşıcıları bilməyən ideologiya olan yerdə, belə sərt dönəmdə, müstəqilliyi hələ kövrək olan, suverenliyi kövrək olan ölkədə o elə bilavasitə məhv eləməkdir. Aydın. Yəni, bilirsiniz, siyasi qərarlar gərək bu ideologiyanın tələblərindən ortaya qoyulsun. İdarə etmə tələbləri, ayrı-ayrı sahələrin idarə olunması, bu ümumi dövlət ideologiyası. O cümlədən də siyasi partiyalar. Məsəl üçün, siyasi partiyaların siyasi cəmiyyət olaraq cəmiyyətdə ideoloji strukturlaşma bir nəfər göstərə bilməz ki, bir ideoloji strukturlaşmada siyasi partiyaların, siyasi ideologiyaları iyerarxiya baxımının dövlət ideologiyasına tabi olmalı. Kim nə kev istədi, elə olmalı. Var mı nümunələriniz? Yox, indi yox da axı. Nümunə nə deyil? Azərbaycanda yoxdur. Başqa ölkələrdə var mı nümunə olaraq? Əlbəttə ki, var. Başqa ölkələrdə var. Bəyək o, siz Vietnamı deyirsiniz. Məsəl üçün, o Vietnamlılar, onlar baxdılar ki, məsəl üçün, Çinlilər öz ideologiyasını, o kommunist sosialist ideologiyasını böyük əziyyət zəhmət çəkdilər, nəzəri cəhətdən özünün küləşdirdilər, köklər apardılar, möhkəmləndirdilər, üzərində praktika qurdular, silahlar keçirdilər, effekt verdi. Analoji da
O məntiqlə onlar hərəkət elədi. O məntiqlə sonra Hindistan başladı hərəkət eləməyə və o nailiyyətdə göz qabağındadır. Yəni, mən Allahdan elə buyruq, ağzıma buyruq mümkün deyil. Heç Allah onu haramı heç qismət deyiləmir. Haramçılıqla yaşamaq olmaz. Kimlərsə elədi, elə götürdüm, mən də bu dərməni çəkdim, vurdum bədənə, oldu yaxşı. Millət olaraq, xalq olaraq və ilk növbədə öncül təbəqə, siyasətçilər, idarə etmədə aparıcı figurlar bu əziyyəti üzərlərinə götürməlidir. Onların amalı varlanmaq olmalı deyil. Özlərinə, belə deyək, güzaran yaratmaq olmalı deyil. Gəsinə başqa sahədə məşğul olsunlar. Əgər bu misiyanı götürürlərsə, başa düşməlilər ki, belə bir sərt dönəmdə bu ölkəni həqiqətən də yaşatmaq üçün, bir yana çıxartmaq üçün onlar gecə-gündüz işləməlidirlər. Həmən o zərri məsələləri nəzəri cəhətdən bilməlidirlər və ona uyğun da praktik fəaliyyətlərini qurmalıdırlar. Çox sağ olun, Əbləsən müəllim. O qədər geniş və ətraflı mövzudur ki, bir verilişə təbii ki, sığmır. Şübhəsiz ki, gələn verilişlərimizdə elə biz o parlamentdə proporsional seçki sisteminə keçirilmə, parlamentdə respublikaya keçirilmənin ideologiyasılı şəraitində problemlərini sizinlə danışmaq istəyərdik. Gələn verilişlərimizdə belə bu daha yaxşı olar da ayrı bir indi onlar nə o bir şey kimi misal kimi göstərdim. Haradasa bu ideologiya ilə bağlı çox önəmli məsələlər var. Şübhəsiz, məsələn, heç olmasa bir müəyyən bu konseptdə söhbətimizi davam etdirəcəyik. Sizin də bir filosof olaraq və üsyanınızı başa düşmək olar. Cəmiyyət ideologiyasızlıq şəraitində əslində nihilizmə doğru gedir, mənəviyyatsızlıq dönəmini keçirir. Bu, Azərbaycanın olum-qalım məsələsidir və sizin də üsyanınız məhz buna görədir. Təbii ki, növbəti verilişlərimizdə bu həyəcanımızı yenə də sizin həyəcanınızı davam etdirəcək. Çox təşəkkür edirəm, Rüfət müəllim. İndi imkan olsa gələcəkdə də belə bir söhbətlər təşkil edirik. Mən inanın, ürəkdən indi biz nəsil heç bu yeni o gələn nəsillər, gənclər, yeni, o böyüməkdə olan yeni nəslin taliyi məni o qədər narahat eləyir. Bilirsiniz, biz faktiki olara normal, layiqli yaşam düsturu verməmişik, vermək də istəmirik. Bunlar belə bilirsən, stihiya içindədir. Bəli. Sonra da başlayırıq ki, bu niyə belə oldu, bu gənclik? Biz, və indi burada siz sual vermədiniz, bir də imkan olsa o psixopatiya məsələsi də çox güclüdür. İdeologiya olmayan da, ideoloji boşluq olan da psixopatik tiplərin siyasətə və idarə etməyə daraşması, o kişniklərindən yanaşı çox güclü olur, olan qarşısını almaq olmur. Yəni, günümüzdə də şahidi olmaq deyil təbii ki. Bəli? Şahidi olmaq deyil bu halların. Biz, o çox təhlükəli bir məsələdir. Faktdir ki, qeyri-adekvat adamların məsələni, çoxluğu. O, psixopatik tərəflərinə biz növbəti verilişlərimizə mütləq müraciət edəyərik. Çünki bu millətimiz üçün, gələcəyimiz üçün olduqca önəmli mövzudur. Çox. Əziz izləyicilərimiz, nəzərinizi çatdırırıq ki, bugün ideologiya haqqında danışdıq. Cəmiyyət üçün, dövlət üçün, özəlliklə milli dövlətçilik üçün ideologiya nə qədər önəmlidir. Nə qədər danışa bildiksə, bacardıq. Yəni, bu veriliş, soydaş verilişinin zaman çərçivəsində. Növbəti verilişlərimizdə yenə də hörmətli alimimiz Professor Əbləhsən Abbasovla bu mövzuya müraciət edəcəyik. Sağ olun, sağlıqla qalın.